gün Məmməd Arazın vətəninin daşına çevrildiyi gündən 17 il ötür. O daş ki, Fəxri Xiyabandan susaraq boylansa da, illərin söz xəzinəsi, xalqın səsidir Məmməd Araz simasında. 1933-cü il oktyabrın 14-də Naxçıvanın Şahbuz rayonunda dünyaya gələn Məmməd Araz lap gənclikdən sözə mehir salıb. Tələbəlik illərindən çap olunmağa başlayan şair bir müddət doğma kəndində müəllimlik edib. Məni şeirimdə gəz bir insan kimi. Qəlbimdə nə varsa onu demişəm. Anadan bacıdan gizlətdiyimi kağızdan, qələmdən gizlətməmişəm. Misralarından da məlum olur ki, sözlərdən zərifliklə, incəliklə istifadə edən Məmməd Arazın həyatı şeirlərində bütün xırdalıqları ilə əks olunub. Harda işləməsindən, hansı vəzifəni tutmasından asılı olmayaraq, Məmməd Araz bütün ömrü boyu bir amal uğrunda çalışıb. Azərbaycan ədəbiyyatına xidmət, vətən qarşısında vətəndaşlıq borcunu yerinə yetirmək. Azərbaycan, qayalarda bitən bir çiçək. Azərbaycan çiçəklərin içində qaya. Mənim könlüm bu torpağı vəsf eləyərək, Azərbaycan dünyasından baxar dünyaya. Azərbaycan dünyasından dünyaya baxan Məmməd Arazın yaradıcılığında vətən mövzusu xüsusi yer tutub. Bu silsilədən onun qələmə aldığı Vətən mənə oğul desə, mənim Naxçıvanım, ata ocağı və digər şeirlərinin adını çəkmək olar. Milli birlik, mənəvi bütövlük və azadlıq Məmməd Araz şeirinin əsas ilham qaynağı olub. Müxtəlif dövrlərin Azərbaycan gerçəkliyini əks etdirən Vətən mənə oğul desə, yenə Arazı gördüm. Dağlara çağırış, bu millətə nə verdik ki? Əsgər oğul, ağlama, Kəlbəcər qaçqınlarına, qalx ayağa Azərbaycan kimi səfərbərlik ruhlu şeirlər Məmməd Arazın böyük ilhamından və istedadından xəbər verir. Bugün yəqin ki, şairin ruhu şaddır. Çünki vətən oğulları bu çağırışlara hay verib, Qarabağı azadlığa qovuşdurdu. Dünya sənin, dünya mənim, dünya heç kimin deyən Məmməd Araza dünya qalmasa da xalq sevgisi. Bir də şiirlərdə, mahnılarda yaşadılan ömür qaldı. Gülnaz Hacıyeva, Lalə Məmmədova. Mədəniyyət xəbərləri.